Dağlıq Qarabağ Ermənistan tərəfindən işğal edilib və bu faktı illərdir Azərbaycan bütün dünyaya sübut edir. Birinci Qarabağ savaşından sonra təmas xəttində atəşkəs elan edilsə də internet üzərindən aparılan müharibə bəzi faktlara baxsa hələ də davam edir. Məsələn, bir neçə gün öncə sosial şəbəkələrdə yayılan bu məlumat. Konkret olaraq Maps.me xəritə proqramının Azərbaycana qarşı təxribatı buna bir sübutdur. İl ərzində milyonlarla turistin öz marşrutunu seçmək üçün istifadə etdiyi mobil xəritədə Dağlıq Qarabağ Azərbaycan ərazisi kimi yox, ayrıca respublika kimi təqdim edilib. Əvvəlcə ondan başlayaq ki, burada maraqlı bir məqam var ki, Maps.me, deməli Mail.ru qrupuna aid olan bir layihədir. Bilirsiniz ki, Mail.ru-nun rəhbərliyində erməni əsilli vətəndaşlar mövcuddur. Hə. Amma yəni əslinə baxanda, IT nöqtəyi nəzərdən baxanda, deməli, bütün xəritə servisləri özündə istifadə edən deməli proqramlar, applicationlar, onlar dünyada yəni bir neçə dənə açıq xəritə xidmətini verən şirkətlər mövcuddur. Onların xəritəsindən istifadə edir. Necə ki, çoxlu saytlar öz saytına, əlaqə bölməsinə Google Maps-i yerləşdirirlərsə, həmin qaydada bu Maps.me-də onların öz xəritələri yoxdur. Onlar OpenStreetMap adlı altında bir proyektin xəritəsini istifadə edirlər. Bu da adından da bilindiyi kimi OpenStreetMap-dir. Yəni ki, bu bir xəritədir, hansı ki, bir tərəfdən açıq bir şəkildə başqa layihələrə imkan verir ki, onun xəritəsindən istifadə eləsinlər. Eyni zamanda xəritənin yaradılması üçün də əslində Google'da da olduğu kimi bunlar özləri ancaq və ancaq əsas məlumatları təmin edirlər, provide edirlər. Xırda məlumatlar küçələrin adlarıdır, şəhərlərin adlarıdır, kəndlərin adlarıdır və s. və axır bunu istifadəçilər və ya həmin layihənin redaktorları eləyir. Millət vəkili Tahir Mirkişili real açıqlamasında bunun bir təxribat olduğunu bildirdi. Maps.me proqramı bildiyiniz kimi 2014-cü ildə Rusiyanın böyük internet nəhəngi olan Mail.ru tərəfindən alınmışdır. Ona görə bugün əslində Maps.me proqramının xəritə hissəsində separatçı rejimin adı qeyd edilsə də, amma proqramın data, yəni ki, məlumat hissələrində axtarış verdiyimiz zaman Dağlıq Qarabağın Azərbaycanın ərazisi kimi göstərilir və bu sadəcə düşünürəm ki, xəritə üzərində belə bir adın yazılması, peyda olunması bu təxribatdır. Eyni zamanda təbii ki, bütövlükdə Rusiya-Azərbaycan əlaqələrində düşünürəm ki, yeni bir təxribat yaratmaq cəhdidir. Çünki getdikcə beynəlxalq ictimaiyyət daha çox Azərbaycanın haqlı mövqeyini dəstəkləyir. ATƏT-in son qəbul edilmiş Lüksemburq deklarasiyasında da Dağlıq Qarabağın münaqişəsinin Azərbaycanın ərazi bütövlüyü, suverenliyi və sərhədlərin toxunulmazlığı şərtlərinin hədd olunması getdikcə daha çox öz əksini tapır. Eyni zamanda Avropa Birliyi Avropa Şurasının prezidentinin Azərbaycanda səfəri olduğu zaman verdiyi bəyanat da Avropa Birliyinin Azərbaycan ərazi bütövlüyünü tanıdığını dünən biz daha şahid olduq. Onu düşünürəm ki, məhz belə bir şəraitdə zaman-zaman Rusiya internet saytlarında və yaxud da ki, internet resurslarında Azərbaycana qarşı edilmiş bu cür faktlar təxribatdır. Bu, eyni zamanda Rusiya-Azərbaycan əlaqələrinə bir ziyan vurmaq cəhdidir. Böyük ehtimalla ermənilərin və erməni lobbisinin burada əli var. Və mən düşünürəm ki, təbii ki, mübarizə aparıb belə faktları aradan qaldırmaq çox vacibdir, amma bununla yanaşı, bu, eyni zamanda Azərbaycanın mövqeyinin güclənməsindən qorxuya düşən qüvvələrin attıqları kifayət qədər məsuliyyətsiz bir addımdır. Azərbaycanda fəaliyyət göstərən bəzi şirkətlər isə artıq Maps.me şirkətinə rəsmi mail göndərərək Qarabağın tarixən Azərbaycan torpağı olduğunu və Ermənistan tərəfindən işğal edildiyini bildiriblər. Məktubda BMT-nin Qarabağın Azərbaycana qaytarılması ilə bağlı çıxardığı qətnamədə vurğulanıb. Məktubda kobud səhvin aradan qaldırılması istənilib. İnformasiya texnologiyaları üzrə ekspert Vahid Qasımov isə hesab edir ki, bu məsələnin aradan qaldırılması və bir daha təkrar olunmaması üçün müvafiq addımlar atılmalıdır. Əgər həmin xəritədə hansısa yanlışlıq varsa, bu sadəcə və sadəcə ondan asılıdır ki, ermənilər bizdən internetdə daha aktivdirlər və onlar daha yaxşı aktivlik göstərirlər. Onlar orada daxil olublar, bunun adını belə dəyişdiriblər, beləcə də qalır. Yəni, bununla əslində, belə deyək də, dövlət səviyyəsində məşğul olmağa ehtiyac yoxdur. Milli
məzmun mərkəzi yaradılmalıdır, hansı ki ermənilər çoxdan, yəni 25 ildən artıqdır ki yaradıblar və internetə Ermənistanla əlaqədar mədəniyyəti ilə, siyasəti ilə, tarixi ilə əlaqədar məlumatlar yerləşdirilir. Bizdə isə bu sadəcə ictimai əsaslardadır. Faktla bağlı Xarici İşlər Nazirliyinə göndərdiyimiz sorğu isə belə cavablandırıldı. Məlum olduğu kimi, Maps.me mobil cihazlar üçün elektron xəritəçilik xidməti hələ 2014-cü ildə Rusiyanın Mail.ru şirkəti tərəfindən alınmışdır. Maps.me-nin ölkəmizin işğal olunmuş ərazilərindəki coğrafi obyektlərin təhrif olunmuş şəkildə göstərilməsi məsələsi ölkəmizin Rusiya Federasiyasındakı səfirliyi tərəfindən bu ölkənin müvafiq qurumları qarşısında dəfələrlə qaldırılıb. Eləcə də ölkəmizin Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin məktubları qarşı tərəfin diqqətinə çatdırılıb. Rusiya Federasiyasının Rəqəmsal İnkişaf, Rabitə və Kütləvi Kommunikasiyalar Nazirinin bu xüsusda göndərdiyi cavab məktubunda Mail.ru şirkətinin Maps.me-nin təmin etdiyi xəritələrin Böyük Britaniyada qeydiyyata alınmış OpenStreet Foundation şirkətindən hazır məhsul şəkildə aldığı və xəritələrin məzmununun dəyişdirilməsi üzrə texniki imkanlara malik olmadıqları bildirilmişdir. Hazırda tərəfimizdən yol verilmiş təriflərin aradan qaldırılması istiqamətində Maps.me-nin məzmununa cavabdeh olan sözü gedən Britaniya şirkəti ilə işin aparılması istiqamətində müvafiq addımlar atılır.